Məhəbbətin məsələsinə keçək, çünki birazdan Rasimdən danışacağıq. Ona görə mən istəyirəm məhəbbətin məsələsinə biz keçək. Ana iddia edir ki, mənim oğlum özü-özünə nəsə etməyibdir. Qeyd edeyim ki, adlarını çəkdiyi şəxslərin hamısı gəldi. Bizim əməkdaşımız bu araşdırma üçün Zərdaba getmişdi və Əminənin anası. Əminə məhəbbətin istədiyi qızdır. Ana danışıbdır. İzləyə bilərik. Səbinə buradadır da. Buyurun. Dekabrın 26-sı olardı, bu əbərəfələrdə vardı. Gəldi, yoldaşı axşam zəng elədi. Dedi ki, sizə gedmək istəyirik. Dedik, gəlməyin. Dedi, niyə? Dedim, mənim qızım az yaşlıdır. Sabah günorta olardı, 2-nin yarısı bərədələrdə. 9 döyürdü, getdim. Gördüm, bacısı ilə Şərqəyə xanım. Dedim, xoş gəlmişsiniz. Dedi, gedək. Dedim, yuxarı yox. Dedi, niyə? Dedim, axşam mən dedim, axı yoldaşı var ki, gəlməyin. Mənim qızım az yaşlıdır. Dedi, oğlum istəyir. Dedim, istəyir, laf gözəl. Mən də cavan olmuşam. İstəyir, əcəb eləyir, istəyir. Mən qadağa qoya bilmərəm ki, mənim qızım istəməsin, cavandır. İstəyir, 6 aya mənim qızım qutarır məktəbi. Gələr söz, qismət qədər, baxarıq. Hələ mən bu vaxtda qızımla fikirləşməmişəm, haqda danışmamışam bir sözlə də. Çıxdı, getdi. Ondan sonra bizə heç kim heç zat demədi. Heç bir şey. Mənim də qızım çıxdı, getdi Şamaxıya. Bu olanların heç birinə mənim xəbərim yoxdur. Qızım mənə bu barədə heç bir şey deməyib. Mənim o qızımı bir ay, biabir kimi, da bir söz. Hüzür yerirdi, cavandır. Gedib ora, bunun 80 yaşında qızın anası, 5 bacı bunlar. İndi mənim yerimə hər kəs özünü qursun. Deyib, hər söz deyib mənim qızımın barəsində. Mən də demişəm, zərər yoxdur, onun ağzı oddudur, bala itirib. Hamısına dözmüşəm. Axırıncı gün mənim uşağım dükandan gələndə mənim uşağıma hücum edib. Həmin şərqi, alt oxuyan oğluma. Anıyam mən də. Uşağım qorxudan gəlib sığınım mən, oturub ağlamışam. Demişəm, bəs ona varsın, o bala itirib. Əmim qızı, bacılarım, əm dostum gedmiş yox Qara Bayrama, bunların dərdinə şərik olmağa. Bu haqqı hesabdan örtü yox amma. Gedəndə Şərqəyə xanım, mən sinəmdən basıb dala qaytarıb. Vurub mənə də beqalər sözlər deyib, efirə uyğun olan sözlər deyib, qızıma özümə. Çətin yerə düşmüşəm, 20 ildir mən zülüm çəkmişəm, bu da 21-ci ildir uşağımla zülümə düşmüşəm. Allahımı saqqıyalan demirəm. Demişəm, ay Allah, bu işi ayırda çıxart. Əlimi qaldırmışam, Allahdan ondan kömək istəmişəm. Demişəm, məndən sənə düşmən olmaz Şərqəyə, heç vaxt ola bilməz. Get düşmanı tap, baş ola dönün, azarı alın. Allah səbri versin, səni başa düşürəm. Əgər sevinirəmsə, o bayrağın biri mənim doqqasına bağlasın, qaranın qırmızının. Üç balamın başına gəlsin. Əgər ürəkdən demirəmsə, mən də səhəkim bir anayam yanına. Sən elə yanırsan, mən belə yanına. Amma deməmsiniz də ki, qohumların içində ged axtar. Mən heç vaxt deməmişəm, get qohumların içində axtar. Demişəm, get düşmanı tap. Məndən sənə bacı, düşman olmasa heç vaxtdır. Deyə bilər ki, qızı veriblər 5 gündən sonra. Ondan örtü. İsmarış göndərmişəm ki, Allahımız haqqı mənim qızım, heç kimə nə adaqlıdır, nə verməmişəm. Mən demişəm axı, 18 yaşı mənim qızımın tamam döyür. Mənim uşağım az yaşlıdır. Hücum çəkib, oğlunun üstünə hücum çəkməmişəm. Aha. Sadəcə dəfələrlə üstümə ismarış göndərdi ki, getsin düşmanın tapsın, məndən ona düşman olmasın. Aha. Mən uzaq gəlsin də məndən. Məndən uzaq olsun, getsin düşmənini özü axtarsın. O deyir ki, axı mən deməmişəm ki, qohumların arasında axtarsın. Yalan deyir. Həyətimizdə deyib, neçə adamın yanında deyib. Sizin deyəsən, sizdə deyəsən səsi var idi, hə, bunun? O səs deyil. O səs deyil, o başqa səsdir. Həm Rəna xanım, həm mənim gözlərim yaşar. 14 il bilirsiniz nə deməkdir. Siz 14 il, 14 gün hesab eləməyin. 14 ildən bu verilişdən minlərlə insan sevdiklərinə qovuşub gedibdir. Fikri söyləyəndə o minlərlə də hələ gözləyən insanı düşünün, söyləyin.